Ermənistanın Hindistandan bahalı silahlar alması erməni cəmiyyətində bir sıra suallar yaradıb. Yerli mediada İrəvanın müharibədən yalnız 2 il sonra bir təhər hansısa ölkədən silah sursat ala bilməsi tənqid olunub. Məsələn, Hindistanın silah ixracatçısı kimi perspektivsiz ölkə olduğunu iddia edən politik saytı yazır ki, indi alınan Pinaka raketlərlə uzağa getmək mümkün deyil. Dünyada heç bir ölkə Hindistandan Pinaka sistemlerini almayıb. Birinci və yeganə ölkə Ermənistan oldu. Silahlanma baxımından Ermənistan bir çox ölkələrdən, hətta qonşu İran İslam Respublikasından da geri qalır. Pinaka hələ də 80-ci illərin layihəsi kimi təqdim olunur. Paşinyanın məntiqinə görə onlar da metal qırıntısı sayıla bilər. Ya da salaq ki, Paşinyan verdiyi müsahibədə Ermənistanın əvvəlki hakimiyyətinin dövründə aldığı silahları metal qırıntıları adlandıraraq demişdi ki, 60-cı 80-cı illərin silahlarının idxalını normal silah və hərbi texnikaların idxalı ilə qarışdırmaq olmaz. Yazıda qeyd olunur ki, əgər Ermənistan Milli Təhlükəsizlik Xidməti Nikol Paşinyanın bu bəyanatını əsas götürsə, o zaman azı bir neçə epizod üzrə cinayet işi başlamalı və baş nazir təqsirləndirilən şəxs qismində prosesə cəlb edilməlidir. Çünki dövlət büdcəsindən 100 milyonlarla dollar götürüb Ermənistana metal qırıntılarının idxalı üçün büdcə talanıb. 2019-cu ildə Paşinyanın rəhbəri etdiyi hökumət İordaniyadan OSA-AK hava hücumundan müdafiə sistemi almışdı. Bu sistemler İordaniya ordusunda istifadədən çıxarılmışdı. Açıq mənbələrdə dərc olunan məlumatlara görə saziş Ermənistana 27 milyon dollara başa gəlib. Hələ 2019-cu ildə bir çox ekspert bu sistemleri metal qırıntıları adlandırmışdı. Bəyan olunurdu ki, həmin silahlar Ermənistan və Qarabağın havasını qoruya bilməyəcək. O vaxt separatçıların rəhbəri Arayik Qartunyan İctimai Televiziyanın efirində Qarabağın hava məkanının tamamilə qapandığını demişdi. Amma Paşinyan hökuməti aldığı OSA-AK-lar müharibənin elə ilk günlərində uğursuzluğa düçar oldu. Mətbuatda yayılan məlumatlara görə Ermənistanın Hindistan istehsal olan silahların alınmasına 270 milyon dollardan çox pul xərclənib. Paradoks budur ki, Paşinyana görə 1981-ci ildə hazırlanmış və heç bir ölkəni maraqlandırmayan bu sistemlər metal qırıntıları sayılmır. Halbuki Pinakalar öz sinifinin digər sistemlərindən bir neçə dəfə ucuzdur və effektiv olsaydı, müxtəlif ölkələr onları çoxdan kütləvi şəkildə alardılar. Bir sözlə, Paşinyanın qiymətləndirilməsini əsas götürsək, onun hökumətinin metal qırıntılarına əbəs yerə 300 milyon dollara yaxın pul ödədiyi ortaya çıxır. Əgər həqiqətində Ermənistan dövlətinin Milli Təhlükəsizlik Xidməti, prokurorluq və digər hüquq mühafizə sistemləri normal fəaliyyət göstərsəydi, o zaman Paşinyan və hökuməti bu adıma görə cavab verərdi. Tural Tağıyev, Azvijnaz.